Herkese selam dostlar. Bugünlerde Litva'dayım. Bam bam. Skubudu bam bam. I'm a snake. Can you say? I'm a snake. Herkese selam dostlar. Bugünler biz azan dinleteceğiz Litvalı kız dostuma ve onun reaksiyasını sizlere göstereceğim. Görək onun reaksiyası bizim azanda ne olacak? Maraqlıca keçək videoya. We will listen this music, which one is not God called like pupils for pray, and let's start. Allahu Akbar, Allahu Akbar. Allahu Akbar, Allahu Akbar. Ashhadu an la ilaha illallah. أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله حي على الصلاة إلا الله
What he did? Like he was singing really high notes and really How did you feel? I don't know, I felt at the same time calm but excited. I don't know why. And I had butterflies. Deyir ki, bəs mən çox belədim də, sakitləşdirici bir şey hiss elədim və içimdəki kəpələnələr deyir oynayırdı və deyir eyni anda çox həyəcanlı idim. Deyir onun səsi dəhşət yuxarı leveldə idi. Uşaqlar, videonun sonuna gəldik. Növbət dəfə nələrin olmağını istəyirsinizsə, xahiş edirəm. Altdan şərhlərə yazın, qeyd edin və videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hələlik Allahın yanında.